bu Esmira neyini bestir? Başı çatır o kızın. Neyini Esmira ne deyip sana? Dedi, uşaq senin değil Güneş, metanetindir. Bütün alemi qatan da senin kardeşin Natiqdir. Kamal benim otağımdadır da, hə? Hə, otağımdadır, ne olub ki? Heç özünle danışmalı. Anında Esmira düz deyir. Yaxşını gəlir. Kamal benim, ben çok vacib bir məsələni sizə demək üçün buraya gəlmişim. Durub gedib kişiyə deyib ki, mən bu evin bütün sirlərini açıb dökəcəm sizin qabağınıza. Niyar, özünü niyə bu qədər yorursun? Sən hamilə deyilsən.